Qubadlımızı da artırıblar. Hə? Qubadlıdansınız? Yox, yox. Hə, Qubadlıdan yadından çıxıblar. Bilmirsiniz millət vəkiliniz kimdir? Yox. Hə, şeydir də nə? Yadımda sıxıldı. Yadımda işte deyəcəm. Nə vaxt görmüşsünüz sonra? Sonunda? Görüm, həmin şey görür. Yanında getirəm, bir şey ildə iclas eləyəndə gedirdim. İclas harada eləyirlər? İclas məktəbdə eləyirdim. Görüşünüz hansı formada olur? Həmin şey məktəbdə eləyirdim. Problemlərinizi dinləyir. Problem yoxdur. Hər şeyi dinləyir. Bəs deputatın adını tanımırsınız. Necə sizin problemi dinləyir o? Ay, yadımdan çıxdı, nə bilim. Gərək gündə gedəm onunla belə süpür gəlsə də mən. Dündə getmirəm onun yanına görüm nə nədir. Hə, siz maaşı işləyirsiniz. Ola bilər nənəsi çəkinib belə danışırsınız. Süpür gəl süpür. Ola bilər siz maaşınıza görə nənəsi çəkinib deyirsiniz ki, hər şey yaxşıdır. Yoxsa hər şey yox, yox, hər şey yaxşıdır ay toba. Maaşlar artıb, ondan sonra pensiyaları artırıbdı. Nə də desək ona baxırlar, Allah ömürlərin uzunlar. Bizə əv verirlər, qaşqında növbət seçkilər baş tutacaq. Namizədləri tanıyırsınız? Yox, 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 yox. Bura gəlmişəm, bura, burda. Kimə səs verərsiniz? Mən nə bilim, qol çəkib atıram, mən oxumamışam. Qeysəvad adamı. Bilmirsiniz kimə səs verirsiniz? Amma atırıq da nə? Ən çox neçə dənə biletən atırsınız? Atırıq da nə? Ən çox neçə biletən? İki dəfə, mən çox atmıram, bir dəfə, iki dəfə. Bir dəfə, iki dəfə. Bəs kimin adını yazdırırlar, atdırırlar sizə? Özümüzün. Yox, məsələn, iki dəfə atırsınız da, düz hansı namizədin adını? Öz tərəfdən, adı yadına. Hazır ki, deputatın adında. Hə, öz tərəfimizdən, Qubad tərəfdən. Hər kəs belə atır, yoxsa təkcə siz? Yox, elə öz adımız deyil, öz deputatımıza deyirik. Qubadın öz cəmatı, öz deputatımıza deyirik. Qardaş, seçki gedirsiniz mi ümumiyyətlə? Bəli. Bəli seçkilərində kimə səs verdiniz? Yəni, ümumiyyətlə səs verdiniz mi? Bəli. İştirak elədiniz özünüz. Ümumiyyətlə, qeydiyyatda olduğunuz rayon üzrə deputatınız kimdir? Xəbərim yoxdur. Niyə? Bilmirəm. Yəni, indiyə qədər deputatınızla görüşmüşsünüz? Xeyr. Yəni, məsələn, yaşadığınız qəsəbədə hansısa bir problemlərinizi deputatınız həll eləyibmi indiyə qədər? Vallahi maraqlanmamışam açıq o mövzularına. Yəni, tanımırsınız deputatınızı? Xeyr. İndiyə qədər, yəni bir gənc olaraq, yəni, qədər sizinlə görüşmüyüm? Görüşmüyüm deyəndə ola bilər görüş təşkil edib, sadəcə mən iştirak edəməmişəm ola bilər o görüşlərdə. Sizə səbəb nə ola bilər, yəni xəbəriniz olmadı? Xəbərim olmayıb yəqin ki, ya vaxtım olmayıb, yəni xəbərim olmayıb yəni. Xəbərim olsa bilərdim. Ümumiyyətlə, sizin hansı problemləriniz var hazır ki, yaşadığınız yerdə? Hələ ki, heç problemimiz yoxdur. Şükür Allah, hər şey yaxşıdır. Hər kəsdən də razıyıq. Amma deputatımızı demək olar ki, nə istəsə sual verə bilərsiniz. Sonuncu dəfə nə vaxt görmüşsünüz deputatınızı? Mən işləyirəm deyə valla. Yalan danışıram, mənə görür. Bəs məhəllədə, ümumiyyətlə, evdə digər adamlar görür, görüş olur? Tək yaşayıram, yox, uşağımla qalıram deyə, uşağım balacadır, ona görə. Bəs deputatın adı, soyadı? Bilmirəm. Tanımırsınız? Yox. Ümumiyyətlə, indi qədər müraciət eləmişsiniz mi, yəni deputatlar? Xeyr. Sizin müraciət eləmişsiniz? Xeyr. Eşitmişsinizmi, ya rayonda hər hansı bir görüş keçirsin? Eşitmişəm, amma bilmirəm, 12-nin ərazisində olub, 34-cü 34-cü məhəllə tərəfdə olub. Həyat evlərində 49-cu məhəllə, Çerkasi küçəsi. Yəqin ki, məlumatınız var, 9 fevralda parlament seçkiləri keçiriləcək. Ümumiyyətlə, tanıyırsınız mı deputatınızı? Hər hansı bir probleminizlə maraqlanıb mı sizə? Yox, deputatlarımızı tanımırıq, amma problemlərimiz çoxdur. Həyatımızda kanalizasiya bax, evlərimizin altına dolur, amma bir dəfə gəlib maraqlanır. Neçə dəfə demir ki, gəlib demirlər, baxmırlar da. Özümüz öz vəsaitimiz hesabında deputatınızla görüşmüşsünüz mü? Bilirsiniz mi kimdir? Yox, yox. Yəni heç vaxt olmuyor belə bir məsələ. Amma seçkilərdə iştirak edirsiniz mi? Yox, heç eləməmişəm. Niyə iştirak eləmişsiniz? Kağıt gəlmir, eləməyib. Yəni sizə geri çalışır. Qeydiyyat yalnız gəlmir, eləməmişəm. Heç vaxt gəlmir? Yox, gəlmir. Neçə ildir bu ərazidə yaşayırsınız? 13 ildir. 13 ildə heç vaxt seçkilərdə gəlmir? Yox, gəlmir. Və mən pensiya ala bilmirəm ki, mənə deyir ki, 19 il mənim stajım var. Deyir ki, sən 2006-dan 2018-də kimi işləməmişsən. İşləməmişəm, ona görə işləməmişəm ki, iki dəfə əməliyyat keçirmişəm, iş qüvvəm olmayıb. İndi bir deyil, bir ayda olsa, heç olmasa işləmiş olsaydın, sən pensiyaya çıxa bilərdin. İndi mən işləməmişəm, bir ayı nəzərə alır, amma 19 ili nəzərə almır. 61 yarımam, hələ mən pensiya almıram. Nə də ki, uşaq pulu heç nə almıram, mən nəyə nə dolanmalıyam. Bura qədər. Dayı, hansı ərazidə yaşayırsınız? Burada yaşayıram, 49-cu məhəllədə. Deputatınızı tanıyırsınız mı? Yox. 9 fevralı parlament seçkiləri keçirəcək, iştirak edəcəksiniz seçkilərdə? Tanıdığım insanlar olsa, hə, iştirak edəyərim inşallah. Yəni bilirsiniz mi namizədlər kimlərdir? Bilmirəm, mən qabaq tanıtdırırlar özlərini, çıxış edirdi, adam tanıyırdı, indi mən
Tanımıram, bilmirəm. Ümumiyyətlə, imza toplayıblar mı sizə heç olmasa? Hə, məktəbdən toplayıblar. İndi qədər seçkidə iştirak eləmişsiniz? O qədər eləmişəm ki, bəli, hər bir seçkidə iştirak eləmişəm. Məsələn, neçə dəfə səs verirdiniz seçkidə? Necə? Neçə dəfə səs verirdiniz seçkidə? Neçə dəfə? Bir dəfə. Yəni, ümumiyyətlə, seçkilərdə iştirak edirsiniz, siz özünüz? Bəli, eləmirəm, əlbəttə. Narahat olmayın, necə sağ olun. Xanım, deputatınızı tanıyırsınız mı? Səs verirdim, hə. Səs verirmə gitmədin sən, deyin, Yəni kimdir, bilirsiniz mi yani, kimdir deputatınız? Ümumiyyətlə, görüşür müyün nə qədər sizlə, hər hansı bir probleminizi həll edib mi? Yox, gəlmir ki, məhlə gəlir. Yəni bu məhlənizdə bu qədər problemlər var, yəni müraciət eləmişsiniz? Məhrəmdə düzdür, çox problem var. Biz yolun özündə qalıb, nə marşrut çıxdıyı, uşaqlar gelib gəlmək çətindir, baxma, yol parçıqdır, kanalizasiya çöldədir. Hansı deyəsən ki, hansı problemimizi həll edib? Amma bir dəfə deputatınız bundan maraqlanmıyor. Heç biri maraqlanmıyor, heç biri. Təşəkkür edirəm.